Salam əlbəttə kanal dəzəli binə məsələsiz Azər qəsəbəsində. Masadə qəsən deyildim, Masadə qəsəbəsinin mərkəzində ikinci araz marketin yaxınlığında, 2 nömrəli məktəbə yaxın bir yerdə gözəl tikili. Bax belə bir gözəl bir fasad görünüşü var. Super fasad görünüşü var. Belə şəbəkə pəncərəsi mövcuddur. Həyət yəni sağında 3-4 dənə maşın daxil olur. Ümumiyyətlə 3 sot torpaq sahəsi üzərində inşa olunub. Belə bir gözəl bir evimizin təqdimatı ilə məni tanış edirəm. Qazı, suyu, işığı mərkəzi qəssin bunlar hamısı tam qaydasındadır sənədləri birbaşa alıq-satqıdır. Bax, belə bir gözəl bir monaq otağıdır, pəncərəsidir. Burdan padvalına girişdir, padvalı qapıdır. TV kimi şunu onlar çəkilib Azərbaycan Tatarçov be emulyasıdır. Burdan həyətan sahəsi ilə mən sizi tanış etdim. Bax, belə bir gözəl bir həyətan sahəsi var. Super. Həqiqətən də super bir evdir. Burada da əlavə olaraq süxətt çəkilib. Moqazə üçün tanış xəttlə boyulub burada. Kirişdər basıdır. Rahatsına həyətan maşını daxil olur. Mərkəzi xanstan trapnə kimi çəkilib burada həyətində. Evimizin bir daha fasad görünüşünü görsün. Bax, belə bir gözəl bir fasad görünüşünə də indi isə evimizin sistemlərini tanış edəcəm. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yenə satışa çıxan evlərin birinci növəsiz tanış ola biləsiniz. Bu ordada evimizin giriş tərəfinə baxdıq. Kombi sistemi də elektrik və qaz xətti çəkilib hazır vəziyyətdədir. Bütün pəncərələr boşo şüşə ilə təsils olunub. Belə bir gözəl bir evimizin giriş qapısıdır. Və ondan da savayıb bütün pəncərələr hamsı qoşa-qoşa şüşə ilə təsils olunub. Evimiz ümumiyyətlə 160 kvadrat 2 stol torpaq səthinin üzərində inşa olunub. Sağda ikinci mərtibəyə baxın, pülekanlı frolduq. Onoq otağımız və mətbəximiz yerləşir və sağda deyəndə əlavə olaraq bir e, san sanuzerimiz yerləşir. Bax belə bir gözəldir. Bu otağıdır. Həqiqətən də çox superdir. Solda da kombi sistem çəkilib, sağda da kombi sistem çəkilib. Qiyməti çox super, qiymət satışa çıxıb. Çıxı. 108.000 manatdan satışa çıxıb. Sözsüz çıxı ki, çıxı çıxı. real alıcıladı, endirim olunacaq. Burdan da soldakı pəncərəsə də, sağdakı pəncərəsə bax belə açılır. Gördüyünüz kimi çox rahat açılır. Və onda qatırdığımız cibli ləli bax belə açılır. Yəni cibli nə kimi qoyulub. Çox evlərdə cibt qoymurlar pis olsun puladizgan adəllə amma bu evimizdə çiftinə kimi hazır vəziyyətdədir. Kondisioner xəttinə kimi çəkilib, TV, elektrik xətləri tam vədasını var. Belə bir gözəl bir qonaq otağıdır. Qonaq otağımızın yuxarı tərəfində tridi aboydur. Bax, belə bir gözəl bitirdilə aboydan. Sol tərəfdə, sağ tərəfdə ləmələr düzəldilib ki, alçıpandan fiqurlar yığılıb ki, yəni bura da fiqurlarla yığa bilərsiz. Cürbəcə işıqlandırma sistemi ilə təsirlənib, belə bir gözəldir evimizin qonaq otağıdır. Qiymət çox super qiymətlidir. 3.8000 manata satışa çıxdırılsız gedir ağzına endirim olunacaq. Poşa qapı qoyulub, qonaq otağına, pülekan da malax betonla təsirs olunub və ondan savay mərtəbə arası malax beton təsirs olunub və istı polla təsirs olunub. Onu da xatırladımsa, burası evimizin mətbəxidir. Mətbəx də göründüyü qədər genişdir. Burada da kombi sistem çəkib, aboylar da hamısı bahalı, aboylar, çoxlu aboylar, bax belə bir gözəldir evimizin mətbəxi var. Mətbəx nə bidir? Odudan savaya burda Rahatsınızmı? Burada stol üstü su qoyub rahatlıq edə bilərsiz. Elektrik avadanlığı mən xatırladım ki, çox səliqəli qoyulub. Yerli yerində qoyub. Burada sol tərəfdə elektrik avadanlığı qoyulub ki, rahatlıqda squoyulub ki, yəni ondan da istifadə edə bilərsiz. Burada isusu su oxusu kanal xətti hazır vəziyyətdədir. Sözsüz ki, yer alınğımıza endirilməlincə, burası evimizin birinci mərtəbə dəyişən sanata qoşulur yuxarı asma tavalan tərs olunub, hətta kanalizətdir. Pəncərə düşən tərəfdə, düşməyən tərəfdə hamısı poşadaçla inşa olunub. Onu xatırladım Hörmət Xanazəzəminizdə. İndi isə ikinci mərtəbəsinə məhs tanış edəcəm. Burada da yəni əlavə olaraq pəncərəsi o da çiftləndir. Yəni çox havalandırması, işıqlandırması çox gözəldir. Aboylar, hamısı bahalı aboylardır, Hörmət Xanazəzərimiz. Belə bir gözəl bir məcənnə ilə də işlənilib. Yuxarı mərtəbəsində 1 2 3 sağda isə sanitari qovşağıdır və burda isə balkonla da mən tanış oldum. Tam yaşayış olan yerdir. Yaxınlığında məktəb, bağça hamı hamı mövcuddur. 2-ci raz marketin yaxınlığında yerləşir evimiz. Belə bir məcəllə də burada mövcuddur. Burada burdan da bir daha mən səyahətinə səsinə tanış edim. Spotlar nəzər saldım ki, bahalı spotlardır. Yəni ucuz spotlar qoyulmayıb. Solda evimizin bir yataq otağıdır belə bir gözəl bir yataq otağıdır bax. Hündürlük 1-ci mərtəbə olduğu kimi e, 2.93 metrə, 2-ci mərtəbə e, 2.93 metr hündürlükdür. Aboyları, aboylardır. Burada da 2 tənə pəncərəmiz var. Açılıb bağlanma pəncərədir, zipnədir, oydu xatırladımsa. Və xatırladım ki, laminatı belə bahalı laminatdır. Na baxımdan bahalı laminatdır. Yəni fasqalı laminatdır bu, çox bahalı laminatdır bu. Yəni uzuza laminat deyil bu. Press 2-ci mərtəbədə yerləşən sanitar otağıdır. Buradan da göstərə bilərəm ki, sağ tərəfə pəncərə olmadığı halda amma forçuqdan görsənir ki, solla sağda hamısı qoşa daşdan inşa olunub, yuxarı asma tavandan təsils olunub. Bu da bizim ikinci mərtəbə iləşən ikinci yataq otağı da bax belə bir süp, süper belə fiqurlar yığılıb, gözəl spotlar yığılıb burada, hətta artıq qarşısını kəsən bir məna yoxdur. Bunu xatırladınızsa burda taxtirasının və əlbəttə burda elektrik xətləri var sağında, solunda gördüyünüz kimi və sonuncu yataq otağı ilə mən siz tanış edim. Evimizin qiyməti bir daha xatırladım ki 108.000 manatdan satışa çıxıb, sözsüz geriyə azalır. İndi mən olacağıq. 160 kvadrat 4 otaqlı, 2 sov torpaq səvisi üzərində tikilmiş, evinlə mən siz tanış etdim. Poşadaş, mərtəbə arası malaq beton, çox gözəl bir evimizin təqdimatını mən siz Göstərdim ki, əlavə məlumat üçün zəhmərinizə ola bilərsiniz, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmui insanlar Allah Taala-ya belə gözəl evlər qismət etsin.